Xəstəlik ağırlaşmadan antibiotiklə müalicə olunur. Amma məsələn qadınlarda xüsusən bir qorxulu nüans da ondan ibarətdir ki, qadınların xəbəri olmaya bilər ki, onlarda belə infeksiya var və həmin qadınlar doğuş edərkən uşaqlar da buna yoluxurlar. Ana və uşaqlıq yolundan keçərkən təbii doğuşla doğulan uşaqlar və buna yoluxma nəticəsində hətta bu uşaqlarda körpələrdə gözlərin korluğuna qədər gətirib çıxara bilir. Gördüyümüz kimi sadəcə cinsi orqanın xəstələnməsi də yetmir, həmçinin bir çox orqanlara fəsad verə bilər, daxili orqanlara fəsad verə bilər və sonsuzluğa gətirib çıxara bilər. Buna görə də insanların maariflənməsi önəmlidir. Əgər partnerlərdən biri bu xəstəliyin özündə olduğunu müşahidə edirsə, digər partner də eyni zamanda müalicə almalıdır, antibiotik müalicəsi almalıdır. Yox, əgər sizin sabit partneriniz yoxdursa, müxtəlif partnerlərlə qısa müddətli əlaqə yaşayırsınızsa belə, bu zaman əgər sizdə müəyyən olunubsa bir infeksiya, geri dönüşlü olaraq son 3 ayda kimlə əlaqədə olmusunuzsa, həmin şəxslərin də məlumatlandırılması və müalicəyə cəlb olunması profilaktika nöqteyi nəzərindən çox önəmlidir ki, xəstəlik yayılmasın. Və həmçinin prezervativlərdən istifadə olunma bu xəstəliyin qarşısını xeyli dərəcədə alır. Buna görə də yaxşı olardı ki, ən azından insanların profilaktikasına uyğun olaraq Amerikada və Avropa ölkələrində olduğu kimi bizim ölkədə də kondomatlar, yəni kondomların satıldığı avtomatlar quraşdırılsın. Məhz bunların istifadəsi nəticəsində xəstəliyin də profilaktikası mümkündür. Ümid edirəm ki, bu video faydalı oldu. Növbəti videolarda isə cinsi yolla yoluxan digər xəstəliklərdən, yəni HIV virusundan, digər adı immun çatışmazlığı virusundan, qazanmış immun çatışmazlığı virusu, daha sonra siflis xəstəliyi, xlamidiyalardan danışacağam. İzlədiyiniz üçün təşəkkür edirəm. Video faydalıdırsa digərlərinin də məlumatlanması üçün bəyənib videonu paylaşa bilərsiniz. Sağlamlıq arzu edirəm hər kəsə.